dördbucaqlı. Şəkildə gördüyümüz fiqur dördbucaqlıdır. AB, BC, CD, AD tərəflər və bucaqlar BAD, ABC və s. İki təpə nöqtəsini birləşdirən AC və BD dördbucaqlının diaqonallarıdır. Paraleloqram. Qarşı tərəfləri cüt-cüt paralel olan dördbucaqlıya paraleloqram deyilir. Burada BC AD-yə, AB isə CD-yə paraleldir. Paraleloqramın aşağıdakı xassələri vardır. Birinci, paraleloqramın qarşı tərəfləri bərabərdir. AB CD-yə, BC AD-yə bərabərdir. İkinci xassə, paraleloqramın qarşı bucaqları bərabərdir. Bucaq A, bucaq C-yə, bucaq B, bucaq D-yə bərabərdir. Üçüncü xassə, paraleloqramın diaqonalı onu iki bərabər üst bucağa bölür. Gördüyümüz kimi, BD diaqonalı ABCD paraleloqramını iki üst bucağa ayırmışdır. Burada bucaq 3 ilə bucaq 4, bucaq 1 ilə bucaq 2 çarpaz bucaqlardır. Və bucaq A, bucaq C-yə bərabərdir. Üç bucaqların bərabərliyinin birinci əlamətinə görə bu üç bucaqlarda BD, AB, CD-yə və AD, BC-yə bərabər olduğuna görə, həm də ki, A bucağı, C bucağına bərabər olduğuna görə bu üç bucaqlar bərabərdir. Ona görə də burada bu üç bucaqların bərabərliyi alınır. Paraleloqramın diaqonalları bir nöqtədə kəsişir və kəsişmə nöqtəsində yarıya bölünür. Belə ki, AC və BD diaqonalları O nöqtəsində kəsişir və BD diaqonalı BO və OD kimi, AC diaqonalı isə OA və OC kimi bərabər parçalara ayrılır. Şəkildən göründüyü kimi, burada paraleloqramda diaqonallar 4 bucaq, 3 bucaq əmələ gətirir. Və bu üst bucaqlar cüt-cüt bərabərdir. Belə ki, AOB üst bucağı COD-yə, AOD üst bucağı isə COB-yə bərabərdir. Düz bucaqlı. Bütün bucaqları düz bucaq olan paraleloqrama düz bucaqlı deyilir. Düz bucağının bütün bucaqları 90 dərəcədir. Və burada düz bucaqlı paraleloqram olduğuna görə paraleloqramın bütün xassələri eləcə də düz bucaqlıya aiddir. Lakin əlavə bir xassə vardır ki, bu da onunla bağlıdır ki, BD diaqonalı düz bucaqlını iki bərabər düz bucaqlı üst bucağa ayırır. Və düz bucaqlının diaqonalları bir-birinə bərabərdir. Gördüyümüz kimi burada AC və BD diaqonalları bərabərdir. Və paraleloqramda olduğu kimi burada da 4 üç bucaq alınır ki, bunlar cüt-cüt bərabərdir. Bütün tərəfləri bərabər olan düz bucaqlıya kvadrat deyilir. Kvadratın bütün diaqonalları, bütün bucaqları, bütün tərəfləri bərabərdir. Kvadrat paraleloqram olduğuna görə paraleloqramın da bütün xassələri kvadrat üçün doğrudur. Əlavə xassə burada düz bucaqlının diaqonallarının perpendikulyar vəziyyətdə kəsişməsindən ibarətdir. Romb. Bütün tərəfləri bərabər olan paraleloqrama romb deyilir. Rombun bütün tərəfləri bərabər olsa da onun bucaqları bərabər deyil, cüt-cüt bərabərdir. Rombun, demək olar ki, rombun da xassələri paraleloqramın xassələri ilə eynidir. Əlavə xassə ondan ibarətdir ki, rombun diaqonalları perpendikulyar vəziyyətdə kəsişir və hər bir bucağı təpə bucağını yarıya bölür. Və gördüyümüz kimi şəkildən 4 düz bucaqlı üst bucaq əmələ gəlir. Trapesiya. Yalnız iki tərəfi bərabər olan, paralel olan
Yalnız iki tərəfi paralel olan dördbucaqlıya trapeziya deyilir. Burada BC üstə oturacaq, AD alt oturacaq, AB və CD yan tərəflər adlanır. Bucaq A, bucaq D alt oturacaq, bucaq B, bucaq C isə üst oturacaq, bitişi bucaqlar adlanır. Trapeziyanın orta xətti. Trapeziyanın yan tərəflərinin ortasını birləşdirən düz xətt parçasına trapeziyanın orta xətti deyilir. Burada MN orta xəttdir. Yəni ki, MB MA-ya, CN isə ND-yə bərabərdir. Trapeziyanın orta xətti onun oturacaqları cəminin yarısına bərabərdir. Trapeziyanın növləri. Trapeziyanın aşağıdakı növləri vardır. Bərabər yanlı trapeziya, düz bucaqlı trapeziya. Yan tərəfləri bərabər olan trapeziyaya bərabər yanlı trapeziya, düz bucağı olan trapeziya isə düz bucaqlı trapeziya deyilir. Buradan biz görürük ki, rombun daxilinə çevrə çəkilmişdir. Burada MN diametri rombun həm də hündürlüyüdür. Və romb çevrə kombinə edilmiş məsələlərində dairə düsturu, yəni çevrənin deməli gətirdiyi dairənin düsturu PD kvadrat bölmək 2 və trapeziyanın sahəsi, daha doğrusu romb paralelogram olduğuna görə rombun sahəsi də onun istənilən tərəfi ilə MN hündürlüyü hasilinə bərabərdir. Çevrə daxilinə dörd bucaqlı mümkünlüyü haqqında məlumatımız vardır və qarşı bucaqların cəmi bərabər olub 180 dərəcə bərabər olarsa, bu halda çevrənin daxilinə dörd bucaqlı çəkmək olar. Çevrənin xaricinə dörd bucaqlının mümkünlüyü çəkilməsinin mümkünlüyü barədə fakta görə BC və AD tərəfləri qarşı tərəflərin cəmi, AB və CD qarşı tərəflərin cəminə bərabər olduqda dörd bucaqlının daxilinə çevrə çəkmək olar. Çevrə daxilinə düz bucaqlı çəkdikdə düz bucaqlının diaqonalı elə çevrənin diametrinə bərabərdir.